Bugünləri hər biriniz Azərbaycan evində görmək çox xoş oldu. Azərbaycan evinin rəhbəri olaraq hər birinizi xoş gördük. Bura hər bir Azərbaycanın evidir və bu qədər soydaşlarımızı bir arada görmək bizi əlbəttə ki, qürurlandırır. Bu gecə uzun gecədir, Çillə gecəsi adlanır. Bu gecə biz qohum, tayfa, ata analarımız, böyük atalarımız hamılıqla bir-bir yığışarlar kürsü başına. Ancaq indi burada texnoloji olandan biz başına yığışarıq və bu gecə biz bunu bayram bildik, Çillə bayramı və bütün eşlənlərə də Azərbaycanlı olaraq Çilləni təbrik deyirəm və bu gecədə biz şeirləri oxuyaruq, Məmməd Füzuli şeirlərindən oxuyaruq və ancaq deməli onlar, məsələn, İran-Azərbaycanda çoxları Şəhriyardan da oxuyarlar. Şəhriyarın çox gözəl o türki şeirlərindən. Bu gecə bizim uzun 40 günlük çilləmiz, soyuğumuz gələr və bizim bir dənə də 20 günlük kiçik çilləmiz olar ki, o da üzü gedər yaza. Həm Cənubi Azərbaycanda, həmçinin mənim doğub böyüdüyüm şəhər olan Naxçıvan şəhərində də eyni ilə qeyd olunur. Bu əsasən günün uzun keçməsi ilə bağlıdır. Həmçinin bu günləri bildiyiniz kimi ən uzun gecə, ən qısa gündüz kimi də astronomiyada qeyd olunur. Bu da bizdə əsasən böyük çilə kimi də qeyd olunur ki, günün ən uzun günüdür və burada həmçinin yığışıb qohumlar bir-birinə gediş, gəliş, həmçinin burada cənubdan keçən bizə bir adət ənənədir. Cənubi Azərbaycanlılar ilk dəfə bunu qeyd ediblər. Bildiyiniz kimi Naxçıvan da İranla sərhəddə olduğuna görə bir çox adət ənənə də həmçinin orada bizə gəlib keçmişdir. Bunlardan biri də Böyük Çillə bayramıdır. Bu bayramda əsasən belə qonaq gedilir, qonaq gəlinir, yemək təşkil olunur, kiçiklər böyükləri ziyarət edirlər və s. bu kimi tədbirlər kimi qeyd olunur bizim Naxçıvan şəhərində də.